Dünyada məşhur basketbolçu Kobe Bryant'ın da içərisində olduğu helikopterin qəzaya uğraması ilə bağlı ilkin versiyalar bəlli olub. Publika az xəbər verir ki, qəzanın əlverişsiz hava şəraiti və pilotun səhvi ucbatından baş verdiyi bildirilib. TMZ Magazin saytı qəzanın şahidləri və helikopterinin bağlı olduğu Birbanç Hava Limanının məlumat mərkəzi ilə dialoqları dərc edib. İddiaya görə qəza 15 dəqiqə ərzində baş verib. Qatı dumana rəğmən helikopter havaya qaldırılıb. Cənuba istiqamət götürən nəqliyyat vasitəsinin qəzaya uğramasının səbəbi isə pilotun xətası olub. Çünki bölgənin cənubunda dağ olub. Pilotun uçuş vasitəsini birdən-birə yüksəliyə qaldırması qəzanı meydana çıxarıb və o 299 kilometr sürətlə yerə çırpılıb. Helikopteri Ara Zobayan adlı erməni pilot idarə edirmiş. Qeyd edək ki, Kaliforniyada baş verən qəza nəticəsində helikopterdə olan 8 sərnişin və pilot həlak olub.